kendi partisi yaram, sen bana tanımırsan, benim dayım kimdir, benim falan belədir. Bak böyle soğudu. Böyle soğudu olsa, o yerinde onu ders verirler. Bizde öyle Pakistan'da öyle bir soğudu yok. Əslən Pakistanlı olan avtoyucu Ömer. Uzun illərdir Azərbaycanda yaşayır. Gəldiyi ölkədən olanlar əsasən Avropa ölkələrinə, Avropaya gedə bilməyənlər isə Türkiyəyə üz tutur. Pakistanla Azərbaycan arasında olan siyasi qardaşlıqdandırmı, nədəndir bilinməz. Ömər bəy illər öncə Azərbaycana üz tutdu. Bura gəldikdən sonra isə təsəvvürləri çox dəyişdi. Yaxşı olardı elə Azərbaycanı bir əcnəbinin dilindən eşidək. Mənim vaxtı yazılıbdı bura, Azərbaycana ki, bura gəlib yaşayacağım, çörəyə gəlcəm, belə. Qismətdir, mən başqa cür deyə bilmirəm. Bu bir qismətdir. Mənim çox dostlar ailəlidir. Artıq mən 10 il yaxındır ailəliyəm. Mənim dostlar da belə çox 15 ildə yaşayırlar, 16 ildə yaşayırlar. Öz vətən kimi yaşayıram da, dəyən yox, ilişən yox. Biz belə də, misal üçün, məndə daimi vəsiqə var. Belə, Azərbaycan vatandaş kimiyəm. Mənə təsir olan o sözlər olur ki, mən səni deportasiya eləyərəm, sən mənə tanımırsan, mənim dayım kimdir, mənim falan belədir. Bax, belə soğut olsa, o yerində onu dərs verirlər. Bizdə elə Pakistanda elə bir soğut yox. 10 manat. 90% baha deyirlər. Mənə tanımayanlar, hamısı deyib ki, yox, sən çox baha yox. Bilmirəm, insanlar istəmir ki, o istəyirlər ki, pul cibinə həmişə qalsın. Bu, ətdə olsun və ucuz olsun, elə olur. Fərq odur ki, mən bir usta olaraq, mən yaxşı dərmanlardan istifadə edirəm. Bizim biraz yurduğum tərs başqa cürdür. Maşinlara, disklara dərman vurulur. Sonra birinci maşinə napor vurulur. Dərman vurulandan sonra biz əllə maşin yiyoruz. İkinci maşin qurulanda biz hava istifadə edirik. Salon, bütün salona hava vurulur, təmiz olur. Çünki farklar belədir. Yəni mən Lahor şəhərdə yaşayıram. Şükür Allah mənim bütün qoham akraba oradadır. Dalxıram belə. Valideynlara görə. Telefonla da danışırıq, WhatsApp'la, Skype'la danışırıq. Bəli, hal-hazırda orada qazanç çox əladır. Əgər mən gedim bu işi başlasam, mən rahat, misal üçün, əgər mən burada 1000 manat qazanıramsa, orada mən 3000 manat qazanıramsa. Orada rupidir. Azərbaycandakı 1 manat, bizdə demək olar ki, təxminən 100 rupi yatan olur. Hə, olur valideynlərə, çalışıram onlara ki, hər ayı onlara nəsib üçün eləyir. Orada burdan da sərt. Orada təxminən 1 ay yaxındır, orada 2 aydır. Hələ ki, iş açılmayıb, cəmatlar evdədir. Mənim bütün qohum akraba, mənim bütün ailə evdə qaldı. Çox pul, demək olar ki, Azərbaycan puluna təxminən 120 manatdan 150 manata qədər eləyiblər. Valla, axır vaxtda mən də inanmıram. Mən də dost tanışlara soruşuram. Doran yoxdur ki, mənim konuşurdu, mənim dostum, mənim dostum. Amma işi bilir. İşi belə inanırıq, amma gözümdən görməmiş. Sanda da işitməmişəm ki, mənim qohumdur. Mənim qonşudur, mənim dostumdur, yəni isə belə bir hadisə baş verir, amma elə bir şey yox. Mən indi yanvar ayına gəlmişəm, mən noyabr, dekabr Pakistanda idim, indi təzə gəlmişəm. Valla qudurmasınlar, qalın hər şey. Bunu görməyənlər çoxdur, sonradan görürlər, uzundan çıxırlar.